Herkese selam dostlar, ben Abdullah, bu videoda karşınızdan. Bu videoda başında gördüğünüz gibi Valorant proyektini tahmin edeceğim. Bu videoda bu proyekt nedir, ne dediğini, ne içerir, hamısı hakkında malumat vermeye çalışacağım. Video çetin ve kanalıma abone olmayı, videomu beğenmeyi ve daha çok potansiyel videolarla gelmeyi, size yorum atarak bunu bilmeyi, yaddan çıkartmayın. Eğer bunların hamısı ise çetse video. Gördüğünüz gibi dostlar, saatimizin ana planı bu şartlarında. Daxil olarak karşı bir sayfasıdır. Burada virtual reallık oyunu hakkında malumat verir. Burada NFT marketplace olacak dostlar, yatırım olacak. Çimyoncu vs. Bence dostlar aramızda Metaverse ile maraqlananlar olar. Metaverse ne olduğunu bilenler olar. Metaverse nedir dostlar? Metaverse bir növ yani sanal cəlcəhli oyunudur. Yani her anın bir karakteri olur ve orada özünüzü ev vs. tikirsiniz. Uşaq vaxtı yani yaşı çok olanlar Minecraft'ı da bilər dostlar. Eyni Minecraft ile Metaverse'ni birleştirirler dostlar. Yani tabii ki Minecraft'dan daha inkişaf eləmiş grafik dizaynlar ile bir yerde dostlar gördük. Çünkü burada ev qura bilərsiniz, ev tikə bilərsiniz. Bunların hamısını siz edə bilərsiniz. Yani burada proyektin ne dərəcədə özünə inamlı olduğunu deyir dostlar. Siz indi bu tokeni necə ala bilərsiniz və yaxud da necə burada qeyd etdirsiniz, hamısını göstərəcəm dostlar. Tək istəyən bir kanala abone videonu bəyənməkdir. Gördüyünüz kimi dostlar, burada Buying William var deyib bir bölmə var. Dex'dən ala bilərsiniz. Üzərinə tıkladıqda bizim index.valorant.info yatır dostlar. Bunların preseleti keçirir. Preseleti indi alsanız dostlar, oyun məsələ çıxandan sonra fantastik qiymətlərə gedir. Necə ki dostlar, bəzən mən sandbox'u 2 sentdən almışdım. Yəni 2 senti dostlar, indi 7 senti 350x elir dostlar. Və mən yadıma düşür 2 sentdən 100 dollarlıq sand almışdım ki, bu dəqiqə satmasam dostlar 350x 350 min dollara yaxın pul edirdi. Amma təbii ki mən satdım dostlar, onu heç kim bilə bilməz. Amma indi isə belə proyektləri dəyərləndirməyə çalışacağam. Burada Preselin səhifəsi var dostlar. Burada Connect Wallet deyir. Siz məsələn mən MetaMask hesabından bura giriş edirəm. MetaMask hesabında təbii ki BSC-ni seçirəm dostlar. Niyə? Çünki Coin Binance Smart Chain altındadır dostlar. Bunu connect elədikdən sonra artıq mənim valetimi açmağın üzrəm. BNB deyirəm, sonraki deyirəm, connect deyirəm və artıq mən bura connect elədim dostlar. OK-yə tıklayıram. Gördüyünüz kimi burada 4 gün sonra PSL bitəcək və 39% artıq satılıb dostlar gördüyünüz kimi və geridə hadisə 60% qapdırdılar. İndi qiyməti 2.6-dır və finalda qiymət 4 sentlərdən olacaq dostlar. Yəni 4 sentlərdən haradasa gələr 1 dollara kimi çıxa bilər. Bu potensial var, amma təbii ki indi tokenin adminlərinin vəsait iş görəcək işlərdən aşır. Burada nə qədər volyum almalısınız? Məsələn 50%, 100% maksimum deyə bir bölmə var. Məsələn 1 BNB ala bilərsiniz, 0.1 BNB ala bilərsiniz. Məsələn bunlar bura qeyd edilsə ala bilərsiniz dostlar. Təbii ki mənim balansımda pul yox deyə ala bilmirəm dostlar. Amma sizin balansınızda pul olduğuna görə ala biləcəksiniz və bura buy villano tıklayırsınız da avtomatik alacaqsınız. Mənim balansımda gördüyünüz kimi dostlar açmadım MetaMask hesabımı. Hələlik heç bir BNB yoxdur, 0 BNB var dostlar hesabımda. Əgər olsa alardım şəxsən. Burada indi gördüyünüz kimi bu qədər dostlar. Burada profil bölməsindən özünüzün profilini görə bilərsiniz. Sizdə olan adresi məsələn gördüyünüz kimi BNB hamısını görə bilərsiniz. Buradan artıq çıxa bilirəm dostlar və preseli indi açıq deyə buradan showcase-ə baxıb YouTube kanallarından videonu ətraflı incələyə bilərəm necəm olar. Təbii ki mənə lazım deyə. Burada Valorant ekonomi haqqında məlumat verir dostlar. Bunlar gələcəkdə nə olacaq? Bunlar gələcəkdə öz blockchain-lərini yaradacaqlar və veri akademiyası yaradacaqlar dostlar. Yəni VR gözlüklər deyə yaradılan bir şirkət açacaqlar. Təbii ki burada VR gözlük də olmayacaq, real maşın və s. Yəni bunlar gələcəkdə hədəflərindən biridir. Yəni edə bilsələr çox böyük yerlərə gələ bilər bu token. Yəni təbii ki bizim də arzumuz budur ki biz aldığımız tokenlərin qiyməti qalxsın. Yəni artıq 2022-də mən bu dəqiqə IP əsasındayıq deməzdim dostlar. Çünki IP əsasına oxşamır bu. Bu sadəcə olaraq qorxutmaq məqsədilə bir düşüşdür. Qazaxıstanda olan və s. şeylər də hamısı yalandır dostlar. Yəni Bitcoin ilə təsir yoxdur. Sadəcə manipulyasiya edirlər. Siz bunlara inanmayın və səbirli olun dostlar. Burada Valorant haqqında məlumata keçəcəm. Gördüyünüz kimi B-Primi tokenidir dostlar bu Valorant tokeni. İndi isə staking eləyin deyir. Burada staking ilə pul qazana biləcəksiniz dostlar bu tokenləri. Necə məsələn? Bu öz əlinizdəki tokenləri staking-ə qoysanız siz oradan boost da qazana bilərsiniz. Əlinizdəki tokenlərin sayını da artıra bilərsiniz və burada build profit var dostlar. Yəni bu oyunu oynadısa da pul qazana bilərsiniz. Məsələn, oyunu özünüzün inkişaf elətdirdikcə orada mağaza və sər açacaqsınız. Mağaza satış və sər eləyəcəksiniz. Yəni bu şəkildə də özünüzün pulunu artıracaqsınız dostlar rahat bir şəkildə. Bunu da deyir NFT-lər yaradıb sata biləcəksiniz dostlar NFT marketplace-də. Təbii ki bu da yəni öz NFT-lərinizi yaradıb satacağız, çox böyük pula qazana biləcəksiniz. Necə ki, məsələn, hər gün eşidirsiniz, məsələn, 16, 14, 13, 12 yaşında uşaqlar 1 milyon, 2 milyon dollarlıq NFT-lər satır dostlar. Təbii ki, indi sizinlə bir gün bəlkə bəxt üzünüzə güldü sata bildiniz. Burada aşağıya NFT marketplace haqqında lap ətraflı məlumat verim dostlar. Yəni sadəcə iştirakçılardan ibarət olacaq və tokenin özünün də NFT-ləri olacaq orada satışa çıxacaq dostlar. Burada belə bir dizayn veriblər, oynaq dizaynıdır, xoşuma gəldi elə. White paper-ləri oxuya bilərik dostlar. White paper-ləri Metaverse və adi proyekt haqqındadır. Bu iki dənə olmağı həqiqətən çox gözəldir dostlar. Niyə? Həm white paper ingilis dilində, həm proyektin özü ilə bağlıdır, həm də gələcəkdə oyunla bağlı da məlumatlar veriblər. Bu da bizə o, yəni bunun üzərində işlədiklərini göstərir dostlar. Burada ruat map-lərini oxuya bilər. Yəni istəsə girib buradan incələ bilərsiniz. Ruat map-lərini indi dostlar gördüyünüz kimi kübri tamamlayıblar. İdeya qurulub, partnerliklər yaradılıb, veb sayt yaradılıb. Daha sonra token
Steam kontraktı keçirilir. Steam kontraktı keçirilib. Daha sonra virtual dünyanın demosu hazırlanıb. Daha sonra Valve'nin testnet hazırlanıb, presale hazırlanıb. Daha sonra indi NFT marketplace dev olacaq. Daha sonra Dex Mine gələcək. Daha sonra virtual world-ün inkişaf elətdirəcəklər. Belə-belə dostlar və tədbirlər və sələ keçirəcək ən axırda. Aşağı indi Valve token haqqında məlumat alalım. Toplam sahi dostlar, yəni intrinsic çaplı 250 milyondur və hədiyyə üçün də 250 milyon yapılır. Toplamda isə 500 milyondur dostlar tokenin sayı. Yəni 500 milyon elə çox böyük bir sayılar deyil dostlar. Yəni 500 milyon tokenin 0.4 sent heçsinə dostlar mən düşünürəm. Burada ən aşağı indim token distribu haqqında məlumat verib. Saltin ICO-da 10% satılacaq dostlar. Daha sonra marketing və digər şeylər üçün 10% alacaq. Liquid üçün 5% alacaqlar. Dev üçün 5% alacaqlar. Daha sonra reward üçün 50% alacaqlar. Bu reward nədir dostlar? Yəni hədiyyə olacaq. Bu token yəni token holderlərə hədiyyələr veriləcək. Daha sonra komanda üçün 20% alacaq. Komanda üçün biraz çox dostlar amma yox. Burada toplam saplinin 250 milyon olduğunu, max saplin isə 5 milyon olduğunu görürük. Burada tokenin velo və tabində belə. Burada distribution detail deyil. Lap ətrafına məlumatlar ala bilərsiniz. White paper-ən qısa bir şeyini qoyublar. White burada tokenin adı olan white paper-ə çıxardıblar. Həqiqətən bu da gözəl tərəflərindən biridir. Burada bizə bütün əşya haqqında məlumat verir. Hansı ayın tarixində nə olub deyə dostlar. Yəni bunu belə yazmaqları çox gözəldir. Artıq buradan yuxarı qalxa bilərəm də bunların kontrakt adreslərini izləyə bilərəm. Kontrakta tıkladıqda dostlar bizi başqa səhifəyə atır gördüyünüz kimi Valex Info deyə. Burada məlumat ala bilərəm kontrakt adresi haqqında gördüyünüz kimi. Burada Trust Wallet-ə əlavə edirəm bu tokeni. Bu buradan götürüb dostlar mən gedib bunu MetaMask-a baxa bilərəm BSC skanda dostlar. Əgər maraqlısınızsa girib BSC skanda siz də incələyə bilərsiniz. Məsələn mən sizin gözünüzün qarşısında BSC skanda daxil olan və tokeni bura daxil edirəm. Gözləyirəm ki token qarşıma açılsın dostlar. Bu bura qarşıma açıldıqdan sonra bunu seçirəm. Və gördüyünüz kimi Valon token qarşıma çıxdı. Artıq dostlar Valon token burada özünə logo alıb dostlar. Bu loqonu almaq belə çox mükəmməldir və 1684 holder olduğunu görə bilirik dostlar. 1684 holderin 0.1 BNB aldığını düşünsə 168 BNB eləyir dostlar. Haradasa 80-90 min dollarlıq likvid ən minimumdan danışıram dostlar. Təbii ki burada maksimala yatırımçılar belə var. Yəni buradan düşünsək belə bu tokenin girdikdən sonrakı qiymətlərini də fikirləşmək olar haralara gəlib çıxa biləcəyini. 2118 transaction var dostlar. O da yaxşı. Hələlik çünki bu hələ presilədir dostlar bildiyiniz kimi. Burdan aşağı indirəm başqa da deyə biləcəyim nə qaldı? Məncə heç nə qalmadı. Bir dənə sosial media hesabları qaldı. Onun necə Twitter hesablarına daxil olduqda 15 min takipçiləri olduğunu görürəm. Mən də takib atıram dostlar. Daha sonra aşağı indirəm və 376 post çox önəmlidir dostlar. Niyə? Çünki Twitterdə aktiv olaraq işlədən səhifələr həqiqətən mənim gözümdə bir addım qabaqdadır. Burada ən son postları budur. Like atıram və RT edirəm dostlar. Burada bizə token haqqında məlumat verir. Telegram səhifələri və s. haqqında məlumat verir. Daxil olum Telegram səhifələrinə, Telegram səhifələrə qarşı 500 nəfər üye var Telegram səhifələrində gördüyünüz kimi burada an-ba-an söhbətlər gedir. Daxil olub qatılıb sualları mən də verə bilərəm dostlar. Maraqlıdırsa siz də suallarınızı verə bilərsiniz. Burada da adminlər və s. necə almaq olar, necə satmaq olar haqqında da məlumatlar verir. Bugünü bu qədər dostlar. Kanalıma abunə olmağı, videonu bəyənməyi və daha çox təzə videolar gəlməyinizə yorum ataraq bunu mənə bildirməyi yaddan çıxartmayın. Gələcək videoda görüşənədək sağ olun, sağ olmaqdan özünüzə yaxşı baxın. Kanala abunə olmağı yaddan çıxartmayın.